Məlum olduğu kimi əməkdar artist Bəhram Bağırzadə koronavirusla mübarizə aparır. Bir Qaz Qafqaz İnfo istinadən bildirir ki, əməkdar artistin sənət dostları sosial şəbəkələrdə onunla bağlı paylaşımlar edərək ona mənəvi dəstək olublar. Xalq artisti Elçin Əzizov: Əziz dostum və qardaşım, sağlamlığın üçün dua edirik. Allah şəfa versin. Bizim doğmamız. Biz hamımız sənin sağalmağın üçün dua edirik. Sən güclüsən və mütləq bu xəstəliyə qalib gələcəksən. Sən öz dostlarına, ailənə, ölkənə çox lazımsan. Bizə həmişə bəxş etdiyin sevgi, qayğı və xeyirxahlıq 100 qat özünə qayıtsın. Qoy Ulu Tanrı səni tez sağaltsın. Xalq artisti Murad Dadaşov: Dostum, qardaşım, bəhramımız, sən tək ailən və dostların üçün yox, hər kəs üçün dəyərli və əziz insansan. Əmin ol ki, bütün Azərbaycanın duaları səninlədir. Sən həmişə imanınla seçilmisən. Allah səni qorusun. Sənin yaxşı bir sloqanın var: Pozitiv ol. Pozitiv olaq, dostum. Biz hamımız yanındayıq. Tez sağal. Səndən şad xəbər gözləyirik. Zəng elə, səsin gəlsin. Əməkdar artist Cabir İmanov: Sən həmişə çox güclü olmusan, güclüsən və olacaqsan. Tez sağal, mənim əziz qardaşım. Allah köməyin olsun. Xalq artisti Tunzalə Ağayeva: Bəhram, tez sağal. Lütfən. Dualarımızdasan. Allah sənə və bütün xəstələrimizə şəfa versin. Aparıcılar Zaur və Günay Baxşəliyevlər: Əzizimiz Bəhram Bağırzadə, sənə Allahdan şəfa diləyirik. Tez sağal. Aramıza dön. Bizi güldür, əyləndir, sevindir, düşündür. Səni çox sevirik. Tezliklə xoş xəbərini eşidək. İnşallah.